Mən Şahmaliyev İdris Üzeyroğlu 1995-ci ilin iyul ayında Qaxrayon Şotabar kəndində anadan olmuşam. Hərbi xidmətə 2017-ci ildən daxili qoşunların sıralarında maxi kimi işləməyə başlamışam. Daxili qoşunların xüsusi dəstələrində 2020-ci ildə Vətən müharibəsində iştirak eləmişəm. Murov dağı istiqamətində, Füzuli, Cəbrayıl istiqamətində, Şuşaya qədər vuruşmuşam. Xocalan rayonu Qırmızı Bazar istiqamətində gedən döyüşlərdə ağır qəlpə yarası və partlayış travması almışam. Hardasa bir həftəyə yaxın Kürdəmir rayon xəstəxanasında yatmışam. Bir gün Füzuli rayonunda ilkin tibbi yardım göstərilibdi. Hardasa bir həftəyə yaxın xəstəxanada yatdıqdan sonra öz istəyimlə yenidən döyüşə qatılmışam. Sonra Şuşaya qədər döyüşmüşəm. Səhv eləmirəmsə, noyabr ayının 2-si yenidən döyüşə qayıtmışam. Oktyabrın 20, 25-i, 26-sı yaralanmışam. Yaralandığım yerdən 2 gün sonra təxliyə olunmuşam. Çünki orada tarixlər dəyişir biraz. Şuşa rayonunda yüngül qəlpə yaralanması, partlayış travması almışam. Şuşa istiqamətində gedən döyüşlərdə Əlnahim, əlimin içindən başımı sıyırıb keçən qəlpələr olmuşdu. Əsas aldığım travma Şuşada partlayış travması olmuşdu. Döyüşdən sonra da xidmətlərimə davam eləmişəm. 2022-ci ilə qədər daxili qoşun sıralarında xidmət eləmişəm. Vətən müharibəsində xüsusən qüvvələrin sıralarında olmuşam. 082 saylı hərbi hissədə oranın tərkibində döyüşmüşəm. Xidmət etdiyim müddətlər səhhətimdə çox problemlər oldu. Bununla bağlı qospitallara müraciət etmişəm, öz qospitalımıza. Yəni, orada məni yatırmayıblar qətiyyən. Yatışları olmayıbdı orada. Bir sıra həkimlərin burada adını çəkmək istəmirəm. Onların səhlənkarlığı ucubatından orada yatışlarım olmayıbdı. Yəni, bununla bağlı çox problemlər çəkmişəm. Nəinki mən bir sıra iş yoldaşlarım bu problemləri yaşayıblar. Orada yatışla bağlı da. Çünki onlar, belə deyim də, özləri də bilirdilər biz nə üçün yatırıq. Orada yatışımız nə üçün bizə vacibdir. Xəstəlik haqqında şəhadətnamə alınmalıdır. Yəni, yaralanmağım barədə epiqlislərim var. Hər iki epiqlisim var. Füzuli rayonunda yatdığımdan bağlı, Kürdəmir rayonundan yatdığım bağlı, aldığım qəlpə yaraları ilə bağlı, partlayış haqqında travmam da var, aldığım kəllə-beyin travması ilə bağlı partlayış travmam da var. Öz istəyimlə sıralarda təxris olmuşam, ehtiyata buraxılmışam. Çünki artıq səbrim çatmırdı, başımda olan ağrılar, yəni iş yoldaşlarım belə bilirdi ki, yəni vəziyyətim necədir. Mülki xəstəxanalarda belə müalicə almışam. Qulağımda olan problemlə bağlı sənəd var. Beynimdə olan bu partlayış travmaları ilə bağlı neyrocərrahiyyə xəstəxanasından kağızlarım var. Beynimdə olan pozuntularla bağlı. Belə deyim də, yəni daxili qoşun sıralarında bir çox hərbi qulluqçu bu problemləri yaşayıbdır. Xüsusən dəstələrdə bizim işlədiyimiz yerdə. Yəni, mən də o hərbi qulluqçulardan birisiyəm. Yəni, hər cürə yatışla bağlı kağızlarım, hər şey qaydasında olduğu halda, yəni, öz qospitalımıza müraciət edirik. Yəni, ən sonuncu kağızlarımı belə göndərmişəm post vasitəsilə. Yəni, gedirəm, deyir, elə bir kağız gəlməyibdir. Yəni, dəfələrlə bu problemi yaşamışam. Yəni, indi də sonuncu dəfə olaraq gedirəm, yəni, deyirlər, bu kağızlar gəlməyib bura. Yəni, poçtla maraqlanıram, baxıram, edirəm, hər şey gedir, ünvanına çatır, amma bunlar deyirlər ki, yox, belə bir kağız gəlməyib. Xəsarət haqqında şəhadətnaməmdir, şəhadətləndirmədir. Bunu almaq istəyirəm, vermirlər ümumiyyətcə, problem yaradırlar. Gedirsən, deyirlər, get müalicə olun. Müalicə olmamla bağlı, yatışımla bağlı bir sürü kağızlarım var. Aradan artıq 5 il keçibdir, yenə də deyirlər, get müalicə olun. Yəni, bir sözlə yola verirlər də, yəni, digər qazilərə necə eləyirlərsə, mənə də elə. Yəni, gərək məcbur çıxasan, cənab prezidentə müraciət edəsən, Daxili İşlər Nazirinə, cənab Vilayət Eyvazova müraciət edəsən. Yəni, mən də onları eləmirəm, utanıram. Belə deyim də, edə bilmirəm. Xidmət elədiyim orqanları gedib şikayət edə bilmirəm. Yəni, bir sıra hərbi qulluqçular var ki, tanıdıqlarım var ki, məhkəməyə verir, məhkəmə yolu ilə alır. Mən utanıram öz dövlətimi məhkəməyə verməyə. Yəni, bunları eləməyə üzüm gəlmir. Həyam çatmır, ar edirəm, amma çox təəssüflər olsun ki, döyüş görməyən insanlar, əziyyət çəkməyən insanlar bizi başa düşmürlər. Bu işlərə laqeyd yanaşırlar. Günümüzdə də problemlər çoxdur. Gedirsən, əllərin bərpası mərkəzinin qarşısına, psixiatriyanın qarşısına olsun, digər xəstəxanaların qarşısına olsun. Görürsən ki, saxta qazilər yalandan gəlib könüllü olub, heç döyüş üzü görməyənlər almaq istəyən o qədərdir ki, insanlar belə baxanda bir sıra həkimləri də qınaya bilmirsən ki, niyə belə edirsiniz?
Gedirsən görürsən birinin boynunda qızıl sırğa, qolunda qızıl üzük, üzr istəyirəm ifadəmi, deyəsən bunu taxmağa nə adət var? Əlində bahalı iPhone, səhhəti bomba kimidir, amma baxırsan ki, nədir qardaş sənin problemin? Baxıram sənədlərinə partlayışdıranması. Yalandan nə gəldi kağızlar yazdırıb gediblər. Həkimləri də qoyurlar çıxılmaz vəziyyətdə. Sistemdə bir sürü qazi var. Həkim də baxır ki, neynəsin də başa düşürsən bu insan bomba kimidir, nə desin? Vəziyyəti sağlamdır. Hamı da partlayışdıranması. Nə oldu? Bu qəlpə verənlər yəqin bizə deyildi. Qəlpəsizlər düşdü onların yanına. Yəni öz haqqımı tələb etsəm də, həkimlərin də bu işə baxan orqanların da vəziyyətinin necə olduğunu çox gözəl başa düşürəm. Ancaq ki, tək istəyim bu işə baxan məsul şəxslərin işlərinə düzgün yanaşmasıdır. Yəni qazi nədir, necə olur? Zaten mən hər xidmət illərimdə gördüyüm işlər hər şey göz qabağındadır. Yəni belə bir insan olmamışam. Mənə verilən medallar da hər şey göz qabağındadır. Yəni istəsələr bunu araşdırıb doğru şəkildə baxıb qaziliyi təyin edə bilərlər, amma işlərinə məsuliyyətsiz yanaşırlar. Nə deyim başqa? Yəni deyəcəklərim bunlardır. Yəni çəkdiyim problemlər bunlardır. Yəni əsas mənə lazım olan sənədlər hospitaldan verilməli olan sənədlərdir. Xəstəlik haqqında şəhadətnamədir, şəhadətləndirmədir. Yəni onun verilməsidir. Sonra da əllərin bərpası mərkəzindən, yəni bu işə baxan şəxslərin xahişim düzgün yanaşmasıdır. Gedirsən deyirlər ki, başa düşürük səni, başa müalicə olun. Göndərirlər o xəstəxanaya, sağ kağız göndəriş verirlər, deyirlər get orada şeydən keç, müayinədən keç, aparatdan keç, KT-dən keç, MRT-dən keç. Yəni eyni şeyi sənə elətdirə dururlar. Uca MRT-nin kağızlarıyla evimdə olubdur. Biz yandırıb tullayıram, anam o pes yandırır. Yəni o qədər kağızlar var ki, yəni hansı-hansıdır özüm bezmişəm baxmaqdan. Gedirsən deyib başa düşürəm. Sən məni necə başa düşə bilərsən? Müharibə görübsən sən. Sən hospitalda oturmuşsan gecə-gündüz, baş idarələrdə oturmuşsan gecə-gündüz, ayağın ayaqqabıdan başqa bir şey görməyib. Gedirsən batinka iyinin nə olmadığını bilən bir cavan həkimlər, sestralar, nə bilim kim nə deyimsə, yəni səni başa düşürük deyirlər. Döyüş görməyən bir insan səni başa düşürük deyib yola verirlər. Elə də şirin dillə yanaşırsan ki, insanda saflığından inanır. Deyirsən, hə, eləyəcək. Bir vaxt ayılıb görürsən ki, yox, eləcə yola verirlər yalandan. Onların vecinə deyil. İşdən çıxır, bahalı maşınla oturur, gedir evinə. Yəni, istədiyim tək şey, ədalətli, düzgün şəkildə yanaşmalardır. Mən bundan artığını istəmirəm. Yəni, kimdənsə belə deyim də, dirəşib kömək də istəmirəm. Ki, gəl mənə kömək elə. Kömək olması bir şey yoxdur. Qanunu düzgün tətbiq eləmək lazımdır. İşlərə düzgün şəkildə məsuliyyətli yanaşmaq lazımdır. Günü bugün getsə sağlamlıq mərkəzinə qarşısına nə qədər orada problemli qazi var, qaziliyini ala bilmir, yaralı şəkildədir. Yəni, bundan bağlı neçə öz iş yoldaşımı nümunə çəkə bilərəm ki, yəni, onlar belə mənə kimi sakit dururlar ki, da neynəsinlər, əllərindən gələn eləyirlər, alınmır. Qazilikləri verilmir. Yəni, istədiyim tək şey məsul şəxslərin işlərinə düzgün yanaşmasıdır. Bu işlərə düzgün şəkildə baxılmasıdır. Yaralanma haqqında kağızlarım, hərbi biletimə yazılan yaralanmalarım, hər şey göz qarşısındadır. Yəni, baxsalar bilərlər. Bilərlər, işlərini də bilirlər. Yəni, bilirlər ki, buna qazilik düşür. Amma niyə belə eləyirlər bilmirik. Yəni, deyiləsi çox şeylər var. Sadəcə, yenə də dediyim kimi, ar edirəm, utanıram, bunları deyə bilmirəm. Öz dövlətindir, öz millətindir. Amma baxırsan ki, sənə o cürə yanaşmırlar. Bəsdir, o qədər məncə.